atmosferin temperatürü. Şimdi bize dediğim gibi biliyorsun yoldaşlar söz temperatürü ölçtüler. Yerden çünkü rahat olduğu için onun temperatürü yerindendir. Yaxşı. Şimdi bunu görelim. Temperatür ölçülmesi ne için lazım uşaqlara bize? Ayanti görün. Çünkü biz temperatürümüzü ölçmesek kızdırmamızın kalkmasını bilmeliyik. İstilimizi bilmeliyik. Yaxşı. Eleştirin daha sonra. Misal eti görün. Öz hərarətini ölçmək üçün. İstən? Havanı ölçürük ki, sabah həyətdən çıxanda o havaya haqqı paltar. Ay, sağ, əsas gəzməkdir. Gəzmək edə bilirsin, yəni onlar zəxrəsən, yox. Havanı ölçmək üçün, havanı ölçməsək, onda biz xəstələnərik. Elə paltar deyilməri, xəstələnərik. Bəli, suyun, havanın, temperaturun ölçülməsi bizim üçün çox vacibdir. Hala, hər gün biz xəbərlərdə hava haqqında məlumatlara baxırıq ki, görək sabah hava necə olacaq, ən azından bunu bilirik. Və suyun da bədənimizə temperaturu bizim üçün çox vacibdir. Sizin sayfalarınızda qarandaş olan müxtəlif termometrlər var. Mən sinifdə də qurmuşam birinin səsi. Burada da var, yəni müxtəlif termometrlər var müxtəlif yerlərdə. Və siz su, tip, bir də hava haqqında bilər məlumatınız oldu. Yəni çox da var termometrlər, şuna gətmişəm siz üçün. Burada da var, bizim müxtəlifdə bunu da görürsünüz. Ancaq metal, bizim öyrəndilərimizdən başqa metal termometrləri, azotlu termometrlər, mayeli termometrlər yuxarı səviyyədə onlardan məlumat gəldi edəsiniz. Siz günləri 100 dərəcə yüksək temperatur ödəyirsiniz, ancaq zavod və fabriklərdə 1000-1600 dərəcəni göstərən termometrlərdən istifadə olunur. Bundan başqa uşaqlar hər birimizin, demək olar çoxumuzun evində bizim anılarımız, nənələrimiz sobalarda çörəyə pişirirlər nəsə. Bax, orada 250-300 dərəcəyə yaxın temperatur var. Bizim bir yaratışımız var. Mən istəyirəm ki, bir yaratış da siz qurqlara həmçə işlədirsiniz. Bəlkə üzrü qulaq çevrilə arxaya, üçün yaratımız qurqu yaratmıyoruz. Və qurqdan bir nəfər gəlsin mənə yanıma. Bir dəqiqə, ayılır, gəl gəl bir şey qızım. İsmail, gəl görüm, buraya mən bu xayiş edəm, biraz əvvəl gəlsin ora. Mənə öpsin, gəl sən də bura, hava gəlsin, gəl, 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 görəm. Buradan çıxın.